Salam, hər vaxtınız xeyir. Kanal 13 İnternet Televiziyasının efirində Kamran Mahmudovun təqdimatında aktual verilişinə baxırsınız. Aktual verilişinin bugünkü qonağı Ümid Partiyasının sədri İqbal Ağazadənin seçki qərargahının rəhbəri Talih Əliyevdir. Talih bəy, xoş gəlmişsiniz studiyamıza. Xoş gəlmişsiniz. Talih bəylə, biz ötən gün 90 saylı Ağdaş seçki dairəsi üzrə keçirilən seçkinin nəticələri barəsində danışacağıq. Talih bəy, yəqin ki, nəticələr sizin üçün gözlənilməz oldu, eləmi? Öncə təşəkkür edirəm bizə yenidən efir imkanı tanıdığınız üçün və seçkilərdən sonra bizi bir daha izləyicilərimizlə, tamaşaçılarla ünsiyyətə çıxmaq imkanı yaratdığınıza görə. Nəticələr mən deməzdim ki, bizim üçün gözlənilməz oldu. Çünki bilirsiniz, seçki kampaniyası müddəti 2 aydır və bu 2 ay müddətində də biz davamlı olaraq yerli hakimiyyət orqanlarının seçkinin nəticələrinin azad, ədalətli, şəffaf keçirilməsini şübhə altına alacaq çox saylı fəaliyyətlərinin şahidi olurduq. Və demək olar ki, hər bir mərhələdə qarşımıza çıxan qanun pozuntusu ilə bağlı kütləvi informasiya vasitəsilə, sosial şəbəkə vasitəsilə həm ictimaiyyətə məlumat verirdiyi, həm də aidiyyəti qurumlar, başda Mərkəzi Seçki Komissiyası olmaqla dövlət qurumlarını məlumatlandırırdıq. Amma nəticələrin bu qədər bərbat bir səviyyədə olması, mən deyərdim ki, bəli, biraz şaşırdıcı oldu, gözlənilməz oldu. Çünki demək olar ki, yalnız prezident seçkiləri istisna olmaqla, referendum prosesi istisna olmaqla, bir də biz çox az sayda deputatlar, mən deyərdim ki, bu qədər yüksək səs faizi ilə deputat elan olunublar. Yerdə qalan deputatların hətta saxtakarlıq edilmiş olsa belə, faizləri belə götürəndə seçici fəallığına adekvat olmuşdur. Yəni 60-70 civarında göstərilirdi. Amma burada Yeni Azərbaycan Partiyasının namizədinin 85% ilə qalib elan olunması və İqbal Ağazadənin də 7% səviyyəsində. Bəli, 7% səslə ikinci yerə çıxarılması əslində seçkilərin nə dərəcədə bərbad vəziyyətdə keçirilməsinin çox açıq bir göstəricisidir. Ötən gün demək olar ki, seçki qərargahının bütün üzvləri məntəqələrdə idilər, seçkinin gedişatını izləyirdilər. Maraqlıdır tamaşaçılarımız üçün də hansı pozuntulara rast gəldiniz? Kamran bəy, mən öncə qeyd edəyim ki, heç də bütün seçki qərargahı üzvlərinin imkanı olmadı ki, seçki məntəqələrində seçkinin prosesini izləsinlər. Bu barədə dünənlərim elə sizin internet televiziya kanalda, digər kütləvi informasiya vasitələrində biz dəfələrlə bu barədə məlumatlandırdıq. Hətta bir daha sizin internet televiziya kanalına təşəkkür edir ki, bizi hadisə yerində də çəkmək imkanları oldu. 65 nəfər müşahidəçi, bunlardan 35 nəfəri Ümid Partiyasının tərəfindən namizədliyi irəli sürülmüş müşahidəçilər idi. 30 nəfər isə müstəqil müşahidəçi. Dünən gün ərzində, haradasa deyərdik ki, günün ikinci yarısına qədər 90 saylı Ağdaş seçki dairəsinin qarşısında dayanaraq özlərinin müşahidəçilik vəsiqələrini almaq üçün gözləyirdilər. Bununla əlaqədar olaraq biz 2 dəfə dairə seçki komissiyasının sədrini Nurəddin müəllimlə də görüşüb, məcəllərin tələblərinə pozduğunu, maraqlı namizədin seçki prosesində hüquqlarını məhdudlaşdırdığı barədə dəfələrlə məlumat verməyimizə baxmayaraq, onlar məsələ çox soyuqqanlı, heç sanki bu ölkədə seçki məcəlli ilə deyil, bir şəxsin istəyi ilə əhval ruhiyyəsinə uyğun keçirlər. Tərzə bizə cavab verirdi ki, bizim işlərimiz çoxdur, biz çalışacaq digər işlərimizi yola vermək yanaşı, həm də bu müşahidəçilərin vəsiqələrini təqdim edək. Ona görə qeyd etmək istəyirəm ki, bizim heç də bütün müşahidəçilərimiz müşahidə apara bilmədi. Bundan əlavə, məntəqələrə yerləşdirilmiş müşahidəçilər və xeyli sayda, mən təşəkkür edirəm kütləvi informasiya vasitələrinə, xeyli sayda kütləvi informasiya vasitələrinin jurnalistləri seçki prosesini müşahidə etmək üçün gəlmişdi. Amma bunların özlərində olan ki, bir bəlli siyahı vardı. O siyahda adı olmayan müşahidəçilər və kütləvi informasiya vasitələrinin nümayəndələrinin məntəqələrdə bu və ya digər bahanələrlə uzaqlaşdırmağa çalışırdılar. Məntəqələrdə artıq özünü təqdim edib qeydiyyata düşmüş jurnalistləri və müşahidəçiləri də müxtəlif bahanələrlə ərazilərdən uzaqlaşdırırlar. Bununla bağlı bizə xeyli faktlar vardı. Biz dərhal bu barədə həm kütləvi informasiya vasitələrinə məlumat vermişdik, sosial şəbəkəyə bu barədə məlumat ötürülmüşdü ki, xeyli sayda müşahidəçiləri məntəqələrdən bilərəkdən uzaqlaşdırırdılar. Yəni, belə faktlar da vardı ki, heç də mən deyərdim ki, bütün müşahidəçilər seçki prosesini əvvəldən axıra qədər müşahidə edə bilmədilər. Bəs digər hansı pozuntulara rast gəlirsiniz? Dünən keçirilən təkrar seçkilərin ən böyük pozuntusu karusel əməliyyatının həqiqətən də bu hakimiyyətin ən çox sevdiyi ifadələrdən biridir, analoqu olmayan göstəricilər. Analoqu olmayan bir karusel əməliyyatı keçirildi. Hətta bizim qulaq şahidi olduğumuz narazı karusel əməliyyatçılar vardı ki, onlar artıq etirazlarını öz aralarına bildirirlər ki,
nə qədər məntəqə gəzmək olar? 8-9 məntəqədə səs verən karusiyacilər vardı. Hı-hı. Ki, onları bəlli şəhər daxili maşrutlarda əyləşdirərək şəhərdəki, ətraf yaxın kəndlərdəki məntəqələrdə məcburən gəzdirirdilər ki, siz gedib öz yerlimizə, ağdaşlımıza səs verməlisiniz. Yəni, bunun həddən artıq olması bir karusiyacının 3-5 yox, 9-10 məntəqəyə gəzdirilməsi onlarda açıq narazılıq yaratmışdı. Karusel əməliyyatı və eyni zamanda müşahidəçilərin də seçki prosesinə qatılmaması. Ancaq dünən yayılan rəsmi məlumatlardan birində də deyilirdi ki, Ümid Partiyasının üzvləri və müşahidəçiləri seçkiyə müdaxilə etməyə çalışırlar. Yəni, bu nə dərəcədə doğru məlumatdır? Bizim müdaxiləmiz hansı formada baş verir, Kamran bəy? Biz insanların, belə deyək də, davranışından, hərəkətindən hiss olunurdu ki, onlar o əraziyə aidiyyatı olmayan seçicilərdir. Biz bu tip seçicilərin hərəkətindən şübhələndiyimizə görə yaxınlaşıb məntəqə sədrinə bunu araşdırılmasını, aydınlaşdırılmasını istəyir. Çünki həqiqətən də indiyə qədərki seçki prosesində istər məntəqə sədri olsun, istər digər məntəqə yetkilisi olsun, müşahidəsini, mətbuat nümayəndəsinin bir proseslə bağlı, seçki gedişi ilə bağlı narazılığı olanda, iradları olanda onu dinləyib baş verən prosesin nə dərəcədə doğru və yanlış olduğunu izah edib qarşı tərəfi bununla sakitləşdirirlər. Amma bizim dünən seçki gün ərzində kənar şəxslərin gəlib bu məntəqədə səs verməsi ilə bağlı öz narazılığımızı ifadə edəndə bizə qarşı elə bir aqressiv baskı var idi ki, və dərhal da hətta telefon danışığı zamanı məntəqə sədrinin özüm şəxsən şahid oldum ki, dairədən və yaxud ola bilər ki, MSK-dan idi, bilmirəm, amma onların daha çox ünsiyyət saxladığı bu qurumlar idi ki, əgər müşahidəçi çox narazılıq edirsə, aqlaşdırın, polis çağırın, məntəqədən uzaqlaşdırın. Hı-hı. Yəni, bunların hətta əsəflərinin körlanmasına belə rəva bilmirdilər ki, orada müşahidəçinə vaxt ayırıb, ondan nəyəsə həqiqət olduğunu sübut eləmək, sakitcə aqlaşdırın, polis çağırın, məntəqədən uzaqlaşdırın. Hı-hı. Yəni, ikinci ən ciddi karusel əməliyyatından sonra ən ciddi pozuntu buyurdu ki, müstəqil olan İqbal Ağazadə seçki qərargahının nümayəndəsi olan müşahidəçiləri, jurnalistləri məntəqədən uzaqlaşdırmaqdan ötəri bax, beləcə bir indiyə qədər tətbiq olunmayan bir məntəqədən uzaqlaşdırma tətbiqası tətbiq olunurdu. Mərkəzi Seçki Komissiyasının sədri Məzahir Pənov dünən keçirdiyi mətbuat konfransında həm də onu dedi ki, bugünə bu saata qədər qaynar xəttdə, Mərkəzi Seçki Komissiyasının qaynar xəttində pozuntu ilə bağlı heç bir müraciət daxil olmayıb. Siz müraciətlərlə bağlı, gördüyünüz pozuntularla bağlı sizin müşahidəçilərdən gedir söhbət. Müraciət edən olmuşdu mu? Kamran bəy, mən elə sizin internet televiziya kanalının əməkdaşlarından xahiş edəcəm ki, dünən gün ərzində bir dəfə biz dairə seçki komissiyasında olarkən 115 saylı qaynar xəttdə mən müraciət etdiyimi çəkiliş aparılıbdı və nədən etiraz elədiyimizi də mən orada səsləndirmişəm. 115 də bizi qeydə alıbdı, iradlarımızı, aidiyyatı şəxslərə çatdıracağını bildiriblər. Məncə, həmən o kadr bizim bu çəkilişin ardınca yayılarsa və yaxud ona əlavə kimi göstərilərsə, Məzahir müəllimin həmən açıqlamasına ən tutarlı cavab bəncə bu olar. Çəkilişin ardından çalışarıq ki, biz həmin kadrları tapaq, bizim əməkdaşlarımız çəkibsə, çəkilişin ardından yayımlayaq. Amma olmasa da ayrıca formada, yəqin ki, bu Kanal 13 internet televiziyasının efrində yayımlanacaq. Talib, Avropa Şurasına və eyni zamanda beynəlxalq müşahidəçilər seçki prosesinin normal və şəffaf keçirildiyini bildirdilər və heç bir ciddi bir pozuntunun olmadığını dedilər. Bu fikirlərə münasibətiniz necədir? Mən çox təəssüf edirəm ki, bizim özümüzdə dünən elə dairədə rastlaşdıq, həmən beynəlxalq müşahidəçilər missiyasından olan yoldaşlarla. Düzdür, onlar ayrı-ayrı məntəqələrdə olmuşdu, görüşmüşdülər, bu və ya digər formada seçki prosesini izləmişdilər. Biz dairədə olarkən onlar gəldilər, dairə seçki komissiyasının sədrinin otağında qısaca bir görüşləri oldu. İndi biz orada iştirak eləmədiyimizə görə görüşüm məzmunu, mövzusu barəsində məlumatsız, amma o çıxanda onlar getmək istəyirdi. Biz onları biraz belə deyək də mane olduq, çünki tərcüməçiləri yanlarında deyildi, bəli. Yubatdıq, tərcüməçiləri gəldi, tərcüməçiləri bizi dinləyib, bizim nə üçün burada olduğumuzu, kim olduğumuzu biləndən sonra onlar bizi inandırmağa çalışdırdılar ki, artıq Ümid Partiyasının kifayət qədər məntəqələrdə müşahidəçisi var və bundan narahat olmaq lazım deyil. Mən sözün açığı, yəni vaxtı, efir vaxtını o qədər almaq istəmirəm. Həmən müşahidəçilərə ifadə elədim ki, siz demokratiya və qanun aliyinə daha çox hörmət edən bir qurumu təmsil edirsiniz və vətəndaşı olduğunuz hər iki ölkə, Avstriya olsun, istərsə də Rumuniya, demokratiya dəyərlərinə daha çox bağlı olan ölkələrdir. Ola bilsin ki, sizə Azərbaycanda aşırı qonaqpərvərlik nümayiş olunubdur və siz bundan etkilənmisiniz. Amma sizin təmsil etdiyiniz ölkə daha çox demokratiya və qanun aliyinə yanadır.
Siz isə burada şahid olursunuz ki, bizim hüquqlarımız məhdudlaşdırılır. Ümid Partiyasının istənilən sayda məntəqələrdə müşahidəsinin olması hələ o demək deyil ki, digər müşahidəçilərin hüquqları məhdudlaşdırılmalıdır. Biz sizə pozulmuş hüquqlar barəsində fakt göstəririk. Siz isə bunu qeyd almaqdan imtina edib bizə başqa şeylər göstərirsiniz. Açığı müşahidəçilərin hərəkətlərinə mən obyektivlik yox, tərəfkeşlik gördüm və bu da məni bir daha məyus eləyir. Elə bu efir vasitəsilə də öz narazılığımı bildirmək istəyirəm ki, bizim yerli siyasi partiyalar, xüsusilə demokrati müxalifət, ən çox istinad elədiyimiz dayaq nöqtəsi kimi baxdığımız Avropa Birliyidir, Avropanın ayrı-ayrı strukturlarıdır. Amma mən dünənləmiş şəxsən çox məyus oldum ki, Avropa Şurası adına gələn müşahidəçi korpusu belə bir qeyri-obyektiv, qeyri-sağlam, qeyri-demokratik bir mövqə nümayiş etdirir. Sanki bizə bizim hüquqlarımızı təkrar izah etmək istəyir ki, bu nə bizim demokratik düşüncədə var, nə Avropanın demokratiya dəyərlərində belə bir yanaşma yoxdur. Doğrusu mən bilmirəm, ötən gün seçki qərargahında, doğrusu seçki məntiqlərinin qarşısında exit poll keçirilibmi və yaxud da ki, keçirilməyibmi, məlumatsızam doğrusu bu barədə. Amma mənim üçün çox maraqlıdır, eyni zamanda tamaşaçılar üçün də maraqlıdır. Ağdaşlıların bu seçkiyə münasibəti necə oldu və sizin hesablamalarınıza görə, təqribi hesablamalarınıza görə İqbal Ağızadə həmin dairədən nə qədər səs toplayıb? Mən fürsətdən istifadə edib ağdaşlı olan seçicilərimizə, sakinlərimizə, vətəndaşlarımıza özlərinin təşəkkürümü bildirmək istəyirəm. İstər imza toplama kampaniyasında bizə verdikləri imza olsun, istər təşviqat dövründə qapı-qapı kampaniyasında bizə qarşı nümayiş etdikləri xoş sifət, qonaqpərvərlik münasibətinə görə, istərsə də düyənlərimiz saxtalaşdırıldıqdan sonra belə deyək, etiraf olunan 1802 nəfərlik səsimizə görə mən ağdaşlı vətəndaşlarımıza bir daha təşəkkür edirəm ki, heç də bu aparılan yerli səviyyədə olan rəsmi təbliğatın əksini göstərdi ki, ağdaşlı ağdaşlıya səs verməlidir şuarı, devizi, yanaşması doğru deyildi. Açığı, indiyə qədər mən şahid olmamışdım ki, Yeni Azərbaycan Partiyası rəsmi təbliğatında yerli bazlıq siyasətinə bu qədər önəm vermiş olsun. Bilirsiniz ki, bizim rəqibimiz və hazırda deputatlığı elan edilməsinə çalışılan Cavid Osmanov Yeni Azərbaycan Partiyasının Ağdaş rayon şöbəsinin sədridir və eyni zamanda keçmiş Cavid Osmanov İcra Başçısının keçmiş birinci müavini olmuşdu. Amma onun dövlət qulluğu o qədər də önəmli deyil. Cavid Osmanov Yeni Azərbaycan Partiyasının bu gündə Ağdaş rayon təşkilatının sədridir. Və bu o deməkdir ki, onun apardığı təbliğat eyni zamanda hakim siyasi partiyanın təbliğatı sayılır. Və bilirsiniz ki, parlamentdə xeyli sayda Yeni Azərbaycan Partiyasının nümayəndələri var ki, nəinki doğulub, başa çatdığı, işlədiyi, çalışdığı olmayan regionlardan deputatlığa namizəd olub və o bölgələrin deputatıdır. Və bir anlığa fikirləşsək ki, sabahlarım həmin bölgələrdə hər kəs öz yerlisinə səs versin siyasətini apararsa, bu Yeni Azərbaycan Partiyasına nə qədər uğur qazandırmış olar, xeyir gətirmiş olar. Mən Ağdaşda aparılan Yeni Azərbaycan Partiyası siyasətini indiyə qədər aparılan Yeni Azərbaycan Partiyası siyasətinə, o partiyanın qurucularına və o partiyanın bünyələrində fəaliyyətini dəstəkləyən siyasilərin siyasi xəttinə xəyanət hesab edirəm. Hələ deputatlığı elan edilməyə çalışılan belə bir kəlmə işlətdiniz. Yəni, hələ ümidlisiniz ki, hər şey dəyişə bilər? Xeyr, bundan sonra heç bir mövzə gözləmirik. Bundan sonra biz inanırıq ki, Cavid Osmanov deputat elan ediləcəkdir. Amma bizim mübarizəmiz bundan sonra da davam edəcəkdir. Biz əlimizdə olan faktları ümumiləşdirib, Mərkəz Seçki Komissiyasına təqdim edəcəyik. Ona görə yox ki, oradan ədalət gözləyirik. Bu bizim heç xəyalımızda da deyil. Biz növbəti məhkəmə predmetinə və sonuncu instansiya olan Avropa Məhkəməsinə bu prosesi daşımaqdan ötəri hüquqi prosedurlar keçmək zorundayıq. Ona görə də Mərkəz Seçki Komissiyasına müraciət etmək məcburiyyətindəyik. Axıra qədər getmək. Bəli, biz yenə deyirik, nə Ümid Partiyasının, nə namizədimiz İqbal Ağazadənin deputat olmasa faciə baş verər deyə bir narahatçılığı yoxdur. Sadəcə olaraq biz istəyirik ki, bu prosesdə də iştirakımızın səbəblərini izah edərkən cənab İqbal Ağazadə qeyd eləmişdir ki, biz hər fürsəti imkanlara çevirib, ölkədə demokratikləşməyə, siyasi təşkilat olaraq partiyamızın güclənməsi üçün bu imkanlardan yararlanmaq istəyirik. Əslində, bu seçki kampaniyasının da alt məqsədlərindən də biri bundan ibarət idi. Amma biz bizə səs vermiş seçicilərimizi naqüman da qoymaq istəmirik. Onların siyasi hüququ olmasa da mənəvi siyasi qələbələrini təmin etmək üçün biz bu prosesi sona qədər davam etdirəcəyik. O ki, qaldı əvvəlki sualınıza mən sonradan cavab vermədim. Əgər seçkilər az da olsa azad ədalətli keçirilmiş olsaydı, İqbal Ağazadənin səsi indi yazılan səsdən 10 dəfə çox olardı. 10 dəfə çox olardı və o karusel əməliyyatı olmasaydı, rəqibimizin səsi indi aldığı səsdən 20 dəfə az ola bilərdi. Yəni, bu dərəcədə. Çünki rəqibimiz 10 ilə yaxın rayonda İcra Başçısının birinci müavini olmuş şəxsi.
Son 10 ildə rayonda həyata keçirilən istənilən belə deyək də korrupsiya, rüşvətxorluq, Məmun Özbaşınalığı, mən demirəm ki, Cavid Osmanov korrupsiyada ittiham edirəm. Yox. Amma indiyə qədər rayonda neqativ olan nələr baş vermişsə, bir vasitə Cavid Osmanov hakimiyyətdə təmsil olunduğuna görə o seçicilərindən o qədər rəğbətlə qarşılanmırdı. Hı-hı. Yəni ona görə də seçicidə Cavid Osmanov xeyrinə ola biləcək o qədər də böyük inam illüziya yox idi. Sadəcə o dediyim kimi təşkil olunmuş onbaşıların, yüzbaşıların kampaniyasının və korrupsiyal əməliyyatının nəticəsi idi ki, sonda Cavid Osmanov 85% ilə namizəd elan oldu. Bir maraqlı faktı da nəzərinizə çatdırım ki, mən özüm günün sonunda 4 saylı şəhər məntəqəsində müşahidə aparırdım qutular açılan zaman. Orada məntəqənin sədri belə bir ifadə işlətdi. Hətta İqbal Ağazadənin səsləri elan olunar, səslərin sayılması prosesində İqbal Ağazadə 98 səs alıb deyərkən məntəqə üzvü, məntəqənin sədri ona çox qəzəbli formada əsəbləşdi ki, mən axı sizə demişdim ki, heç bir namizədin nəticələri açıqlanmasın. Mən nəticələr barəsində öncə dairəyə məlumat verməliyəm. Dairə bizə hansı faizləri məqsədə müvafiq biləcəksə, biz o faiz dərəcələrini elan edəcəyik. Yəni hətta bu qədər saxtakarlıqdan, korrupsiya əməliyyatından sonra yenə də dairənin qərarı, təbii ki, dairədə yəqin ki, bu barədə MSK ilə razılaşdırıb seçkin nəticələri barəsində məlumat verəcəkdir. Gördüyünüz bütün bunlarla bağlı bütün prosesləri aqlaşdıra bilmisinizmi və yaxud əlimizdə olan faktlar, video çəkilişlər apara bilmisinizmi? Kifayət qədər video çəkilişlərimiz var, kifayət qədər aqlarımız var, amma bu o demək deyil ki, biz gördüklərimizin hamısını video lentə ala bilmişik, aqlaşdıra bilmişik, amma əlimizdə olan faktlar əgər bir balaca alətli obyektiv araşdırma aparırlarsa, MSK tərəfindən də ləğv oluna bilər bu seçkin nəticələri təkrar olaraq və yaxud da ki, ondan sonraki məhkəmə instansiyaları tərəfindən də ləğv edilə bilər. Hı-hı. Yəni bizdə olan faktlar seçkin nəticələrini ləğv etmək üçün kifayət qədər yetərlidir. Hı-hı. Azərbaycanda keçirilən seçkilər hamıya məlumdur və bunun nə formada keçirildiyini indi siz özünüz danışırsınız və mən təəccüblənmirəm. Çünki uzun illərdir bu seçkinin necə keçirildiyini bir növ özüm də elə müşahidə, jurnalist olaraq müşahidə edirəm. Bundan əvvəlki seçkilərdə, söhbət parlament seçkilərində İqbal Ağazadə topladığı səsləri itirdi, onun yerinə bir başqa namizədin adı elan olundu deputat kimi və bütün bunları görə-görə İqbal Ağazadə yenidən təkrar seçkilərə getdi. Bunu nə ilə əsaslandıra bilərsiniz? Mən bir məlumatı nəzərinizə çatdırım ki, qərb mütəfəkkirlərindən, siyasi liderlərindən birinin belə bir ifadəsi olub. Deyir, hətta sizin məndən xoşunuz gəlməyə bilər, amma mən sizin hüquqlarınız uğrunda sona qədər mübarizə aparacağam. Bunu mən bayaq da qeyd elədim. Bizim məqsədimiz İqbal Ağazadənin deputat mandatı qazanması deyildi. Bu məqsədlərdən biri idi, bəlkə də birincisi idi, amma tək məqsəd bu deyildi. Biz mümkün imkanlardan istifadə edib vətəndaşların seçki prosesindən daha yaxından maraqlanmasını, partiyamızın siyasi proseslərdə daha yaxından iştirak eləməsinə bir fürsət kimi baxırdıq təkrar seçkilərə. Ona görə də bu seçkilərdə biz iştirak elədik. Bu baxımdan mən partiyamızın parlamentdə təmsil olma məqsədlərinə, hədəfinə çatmasa da digər məqsədlərimizin reallaşdığı qənaətindəyəm. Çünki ağdaşlı sakinlər də, seçicilər də, hətta yerli məmurlar da etiraf edirlər ki, biz bu günə qədər belə bir seçki görməmişdik. Biz bu günə qədər belə bir seçkin şahidi olmamışdıq. Hətta mən deyərdim ki, biz siyasi hakimiyyəti vadar etdik ki, Ağdaşda sona yaxın onlar da bir seçki kampaniyası aparsınlar. İndiyə qədər onların belə deyək də metodu onbaşılar, yüzbaşılar sistemi və bir də ki, karusel sistemindən olurdu. Amma onlar məcbur oldular ki, hər kətdə İqbal Ağazadə və onun komandası görünürdü. Bu da təbii ki, siyasi hakimiyyəti, yerli hakimiyyət xüsusilə narahat etməyə bilməzdi. Ona görə də son günlər artıq onlar da nümayişkarlarına sürətdə seçki jestləri etməyə başladılar. Amma seçkinin ilk gündən onlar bizi izləyirdilər. Yəni bu o demək deyir ki, hər yerdə biz vardı, onlar yox idi. Hər yerdə biz vardı, onlar bizi belə deyək də kənardan müşahidə edir, sanki ölkə ərazisinə bir xarici kəşfiyyat qrupu keçib, kənardan bu izlənilir. Amma onların seçki taktikası, seçki kampaniyası isə seçkinin son günləri baş verdi. Seçki bitdi və belə deyək, artıq demək olar ki, başqa bir namizəd qalib elan olunmağa daha yaxındır. Bundan sonrakı addımlarınız dediniz ki, sona qədər gedəcəksiniz və mübarizənizi davam etdirəcəksiniz. Məqsəd yenidən deputatlıq mandatını əldə etmək olmasa belə, amma öz haqlarınızı tanınmasını istəyəcəksiniz. Amma eyni zamanda yəqin ki, təzyiqləri də göz almışsınız. Təbii ki, təzyiqlər ola biləcəkdir və təzyiqlərin mən düşünmürəm ki, partiyamıza qarşı, partiyanın rəhbərinə qarşı olacaqdır. Bu olsun ki, bizim yerli tərəfdarlarımıza qarşı belə təzyiqlər ola bilər. Biz də onların hüquqlarının müdafiəsi istiqamətində də gərəkilən addımları atacağıq. Ümid Partiyası üzü Azərbaycanın aparıcı siyasi partiyalar arasında ən gənc partiyadır. Lideri digər siyasi liderlərlə müqayisədə yeni siyasi liderdir.
Amma kifayət qədər həm ölkədə, həm beynəlxalq aləmdə tanınmış sözünü demiş təşkilatlı liderdi və biz bu seçkini böyük məqsədlərimiz, böyük hədəflərimiz istiqamətində bir kiçicik mərhələ, kiçicik bir hədəf kimi görürdük. Biz yenə də öz yolumuza davam edirik və qarşıdakı hədəflərimizə doğru inamla, mübarizliklə, əzmkarlıqla davam edirik. Nə sizi şikayətinizdən geri çəkilməyə vadar edə bilər? Bizim şikayətimizdən geri çəkilməklə bağlı bir düşüncəmiz yoxdur. Bizim şikayətimiz öz ədalətli həqiqliyini tapmalıdır. Yəni, seçkilər azad, ədalətli, şəffaf keçirilməyib. Bu fakt istər Mərkəzi Seçki Komissiyası tərəfindən təsdiq olunsun, istər digər adiyyatı məhkəmə instansiyaları tərəfindən, istərsə də ki, Avropa məhkəməsi tərəfindən. Düzdür, yerli instansiyaları tərəfindən bu təsdiq olunarsa, dairənin nəsələri ləğv oluna bilər. Amma Avropa məhkəməsinin qərarından belə bir prezident olmayıb indiyə qədər. Bilirsiniz ki, Azərbaycanda çox sayılı Avropa məhkəməsinin qərarı ilə belə deyək də, hüquq pozulmuş namizədlərinin hüquqlarının bərpa olunması olubdur, amma onların heç biri seçkinin nəticələrini ləğv etməyibdir. Amma yerli məhkəmə instansiyaları və yaxud Mərkəzi Seçki Komissiyası bizim şikayətləri obyektiv araşdırıb ədalətli qərar qəbul edirlərsə, seçkinin nəticələri ləğv oluna bilər. Yəni, yenə təkrar qeyd etmək istəyirəm ki, nəticələrin ləğvi bizim üçün bundan sonra o qədər də önəmli deyil. Çünki bizim hədəfimiz Təşrik Balağazadənin deputat olması deyildi. Bizim hədəfimiz Azərbaycan seçkisindən imkan düşmüşkən təmasda olmaq, siyasi təşkilatımızın bir daha siyasi yerini cəmiyyətə, beynəlxalq aləmə nümayiş etdirmək ki, Ümid Partiyası Azərbaycanın aparıcı siyasi müxalifət partiyasıdır. Onun istər siyasi mesajları olsun, istər siyasi davranışı olsun, bir demokratik təşkilat, bir sistemli fəaliyyət apara bilən siyasi partiya hədəflərdir, hərəkətlərdir. Və biz bu hədəflərimizə də, bu məqsədlərimizə də hesab edirəm ki, nail olduq. Təşəkkür edirəm, Talib bəy. Gəldiyiniz üçün və eyni zamanda tamaşaçılarımızı baş verənlərlə bağlı aydınlatdığınız üçün. Mən sizə təşəkkür edirəm, çox sağ olun. Aktual verilişinin bugünkü qonağı 90 saylı Ağdaş seçki dairəsi üzrə ötən gün keçirilən təkrar seçkilərdə deputatlığa namizəd olan Ümid Partiyasının sədri İqbal Ağızadənin seçki qərargahının rəhbəri Talib Əliyev idi. Aktual verilişi bugünlük burada işini yekunlaşdırır. Növbəti görüşlərə dək salamat qalın.